Xoş gördük əziz abituriyentlər və dəyərli müəllimlər. Mən Seyidova Fatimə. Bugün sizlərlə ərəb xilafətini dərindən sarsıdan, hətta onun parçalanmasına gətirib çıxardan Xürrəmlər hərəkatından danışacağıq. Artıq 8-ci əsrin ortalarından etibarən Əməvilər sülaləsinə qarşı üsyanlar baş verir. Hətta mərkəzdə və onun zəbt elədiyi ərazilərdə, eyni zamanda Azərbaycanda belə. Deməli, bu üsyanların səbəbi nə idi? Artıq ərəblər köçürmə siyasətinə başlamışdı, məmurlar özbaşınaçılıq eləyirdi, vergilər artırılmışdı, hətta yerli feodalların mülkləri belə əlindən alınıb müsadirə olunurdu. Bu isə üsyanlara səbəb oldu. Belə üsyanlar çoxdur. Bu üsyanlardan biri də Beyləqanda baş verən 8-ci əsrin ortalarında, illə desək, 748-752-ci ildə olan qəssab müsafir üsyanıdır. Bəs niyə qəssab müsafir üsyanı deyirik? Çünki müsafirin deməli öz peşəsi qəssablığı olub, ancaq bu üsyana rəhbərlik edəndə bu deməli ləqəb kimi götürüb bunu. Deməli, bu müsafir üsyanı Əməvilərə, daha sonra isə onlardan sonra hakimiyyətə gələn Abbasilərə qarşı idi. Müsafir xilafətin tərkibində olan hakimiyyət uğrunda gedən dini, siyasi problemlərdən istifadə edərək üsyan qaldırır. Ancaq bu üsyan təəssüf ki, 752-ci ildə yatırılır. Gəlirik ərəbləri dərindən sarsıdan əsas üsyanımıza. Bu Xürrəmlər üsyanıdır. Xürrəmlər üsyanını təqribən 60 il, 778 və 837-ci illər əhatə edibdir. Xürrəm sözü haqqında bir sıra deməli düşüncələr var. Ərəblər Xürrəmləri əl-müxəmmirə, yəni qırmızı geyinənləri adlandırır. Türklər isə Xürrəm sözünün türk dilində mənası şad firavan deməkdir. Fars dilində isə od, günəş, alov mənasını ifadə edir. Və bir sıra daha fikirlər var ki, mən istəyirəm sizi dərsinizdə yoxdur, ancaq sizə onlar haqqında da danışım. Deməli, fikirlərə görə bu Xürrəm ərazisi Ərdəbildə yerləşirmiş, Ərdəbil yaxınlığındaymış və üsyanın ilk çıxışları burada olub deyə buna Xürrəmlər hərəkatı deyiblər. Bir də fars dilində Xürrəm sözü yeni qayda qanun deməkdir. Xürrəm isə yeni qayda qanun tələb edən mənasını ifadə edir. O baxımdan bu üsyana Xürrəmlər adı verildiyi düşünülür. Gəlirik Xürrəmlər hərəkatının əsas mahiyyətinə. Xürrəmlər hərəkatının əsas mahiyyəti ərəb işğallarına qarşı idi. Onlar Azərbaycanda deməli ərəbləri qovub, onun istiqlaliyyətini yenidən bərpa eləmək istəyirdi. Və deməli Xürrəmlərin ideologiyasından biri oydu ki, təbəqələşmə olmamalı idi, əmlak bərabərsizliyi olmamalı idi. Bütün əmlak xalq tərəfindən bərabər şəkildə bölünməli idi. Bu fikrə görə biz deyə bilərik ki, onlar Məzdəkilər hərəkatının deməli ideya davamçısıdır. Ancaq Məzdəkilərdən fərqli olaraq onlar birbaşa yadelli üsyanına qarşı idi. Yəni onlar ərəblərə çıxarmaq istəyirdi buradan. Daha sonra Xürrəmlər hərəkatının mərkəzi Azərbaycan, iqamətgahları isə Bəz qalasında idi. Bəz qalası isə Cavidana aid idi. Biz Cavidan haqqında daha uzun danışacağıq. Daha sonra bəzi tarixçilər deyib ki, Xürrəmlər hərəkatı dini bir hərəkatdır. Güya onlar İslam dininə qarşı vuruşub. Ancaq bu yanlış bir ifadədir. Çünki düşünün ki, bu üsyanda yerli feodallar da iştirak edir. Hansı ki, biz görmüşük ki, əsasən üsyanı kasıb təbəqə, nə bilim, kəndlilər qaldırır. Ancaq burada feodallar da var. Sizcə feodal din üçün üsyan qaldırarmı dövlətə? Axı bu dövlətdən asılıdır. Bu niyə dövlət üsyan qaldırsın? Deməli, bu artıq yəni burada dini faktorun əsas rol oynadığı yanlışdır. Buna əsasən xilafətin tərkibində olan deməli saray tarixçiləri qeyd edib ki, güya ki, Xürrəmlər hərəkatı İslam dininə qarşı olubdur. Ancaq bu yanlışdır. Xürrəmlərdə deməli İslam dini ilə yanaşı zərdüştlük dəyərləri də var idi, zərdüştlük dininə də inanılırdı. Daha sonra keçdik əsas məsələyə. Xürrəmlərin ərəblərə qarşı ilk yürüşləri 778 və 808-ci illərdə olubdur. Ümumiyyətlə, Xürrəmi dövrləşməsini biz iki yerə bölə bilərik. Babəkə qədərki dövr və Babək olan dövr. Babəkə qədərki dövr Cavidan və Əbu İmran tərəfindəndir. İndi mən sizə istəyirəm ki, Cavidan və Babəkin tanışlıq hekayəsini danışım ki, bəs Babək necə oldu bura gəldi? Deməli, Cavidanın böyük qoyun sürüsü olur və o hər zaman qışda Zəncan bazarına gedərək bu qoyunları satır. Ancaq bir gün o bazardan gec qayıdır və gəlir Babəkin evində gecələməli olur. O Babəklə söhbət edəndə Babəkin ağılına, onun verdiyi cavablara məhsul olur və Babəkin anasından icazə alaraq onu Bəz qalasına gətirir. Daha sonra Cavidan və Əbu İmran arasında bu çıxışlardan sonra bir müzakirə baş verir, mübahisə baş verir və bu mübahisədə Cavidan Əbu İmranı öldürür. Ancaq Cavidan aldığı yaradan 3 gün sonra ölür. Ondan sonra Xürrəmlərə rəhbərlik Babəkə qalır.
Babək 816-cı ildə Xürrəmlərə rəhbərlik eləyir. Qeyd edək ki, Babəkin əsl adı Həsən olubdur. Artıq Babəkin Xürrəmlər hərəkatına rəhbərliyi ilə Xürrəmlər hərəkatı yeni bir siyasi rəng alır, daha da güclənir. Ərəblərə qarşı daha, necə deyək, davamlı şəkildə mübarizəyə başlayırlar. Artıq Bəzz qalası deməli hələ də bizim iqamətgahımızdır və artıq yerli feodallar da Babəkə tərəfdir. Onlar da Babəkə qoşulurlar. Babək öz deməli dostlarını Muaviyyə və Abdullahın qardaşlarıdır. Tarxan və Adili isə onun silahdaşlarıdır. Onu da özünlə bərabər deməli idarə etməyə gətirir. Daha sonra artıq Xürrəmlər daha da güclənir və Sunik, Bərdə, Beyləqan, Arsaq, Aranın digər vilayət və şəhərlərini azad eləyərək özlərini birləşdirir. Artıq ərəblər düşünür ki, artıq Xürrəmlər güclü bir problemdir. 819-a qədər ərəblər Xürrəmlərə nizami ordu göndərməyib, qoşun göndərməyib. Ancaq 819-cu ildə xəlifə Əl-Məmnun, onun da hakimiyyətlərini qeyd eləyək ki, 813-833-cü illərdir. Artıq Əl-Məmnun Xürrəmlərə qarşı ilk deməli nizami ordu göndərir. Ancaq bu qoşun məğlub olur. 829-cu ildə isə ərəblərlə ilk qarşı durmamız, böyük qarşı durmamız Həştadsər döyüşü baş verir. Həştadsər döyüşündə ərəblərin məqsədi ondan ibarət idi ki, Bəzz qalası tutulsun və üsyan yatırılsın. Ancaq bu alınmır. 30 min ərəb burada məhv edilir və Xürrəmlər qələbə qazanır. Daha sonra ardınca 830-cu ildə 1-ci Həmədan döyüşü baş verir. Artıq 1-ci Həmədan döyüşündə Həmədan şəhər ərəblərdən azad olunur və Xürrəmlərlə birləşdirilir. Artıq ərəblər görür ki, həqiqətən Xürrəmlər böyük bir problemdir. Çünki artıq Həmədana qədər gəlib çıxıblar. Və bu zaman onlar Bizansla müharibədə idi. Bizansla müharibəni dayandırıb bütün diqqətlərini Xürrəmlərə yönəldirlər. Və onlar deməli orada nizam-intizam yaradır. Hətta biz burada qaynaqlarda verilir ki, xəlifə Məmnun öz deməli varisi Möhtəsimlə danışarkən deyib ki, mənim vəsiyyətimdir. Xürrəmlər xilafət üçün böyük bir problemdir və sənin onlarla davamlı, diqqətli bir şəkildə mübarizə aparmağını istəyirəm. Daha sonra 833-cü ildə bizim 2-ci Həmədan döyüşümüz baş verir. Bu döyüşdə Babəklər ilk dəfə ağır bir məğlubiyyətə uğrayır. Çünki artıq bu döyüşdə biz dedik ki, ərəblər bütün diqqəti artıq Xürrəmlərə yönəldibdir. Artıq bütün diqqət Xürrəmlərdədir və eyni zamanda onlar 835-ci ildə türk sərkərdəsi Afşini gətirir orduya rəhbərliyə. Afşin isə bir sıra tədbirlər görür, hansı ki o tədbirlər o öz iqamətgahını deməli Bərzəndə köçürür, Bəzz qalasına gedən yolları təmir elətdirir, hətta Babəkin ordusuna casuslar göndərib oradan bir sıra bilgilər alır. Və zaten bu məğlubiyyətdən sonra bir sıra yerli feodallar Babəki tərk eləyir. Ancaq bütün bu deməli tədbirlərə baxmayaraq 2-ci Həştadsər döyüşündə, yəni 836-cı ildə Babəklər yenidən bir qələbə qazanır. Onlar deməli ərəbləri məğlub eləyir, hətta ərəblərin bir sıra canlı deməli ordusundan əsirlər götürülür, texnikalar ələ keçirilir. Ancaq 837-ci ildə azadlıq mübarizəsinin son döyüşü, Bəzz döyüşü baş verir. Bu döyüşdə artıq belə bir məlumat var ki, Afşin bir çox dəfə Babəkə sülh təklif edir ki, bəs ikimiz də türküyük, biz dalaşmayaq. Ancaq burada Afşinin fikri başqaydı. Çünki Babəkin Bizans qarşısında müəyyən bir mövqeyi var idi. Ərəblər də Bizansla müharibədə idi. Ona görə onlar istəyirdilər ki, Babəkin şəxsi nüfuzundan istifadə eləsinlər. Ancaq bu baş tutmur. Daha sonra onlar döyüşdə macralardan istifadə edirdilər. Bəzz qalasını darmadağın etmişdilər. Hətta Babəkin oğlu qaçırılır və Babəkin oğlu tərəfindən ona bir məktub yazdırılır. Məktubda isə qeyd olunur ki, Babək deməli atasından istəyir ki, bəs müharibəni dayandıraq, sülh imzalayaq, ərəblərlə razılaşaq. Ancaq Babək bu məktubu cırır və ona belə bir məktub yazır ki, sən mənim oğlum ola bilməzsən. Mən 40 il kölə kimi sürünərək yaşamaqdansa bir gün azad yaşamağı üstün tuturam. Daha sonra biz dedik ki, 837-ci il bizim son döyüşümüzdür, Bəzz döyüşüdür. Babək bu döyüşdə məğlub olduğunu görərək Arana gedir. Çünki o oradan keçib Bizansda keçməli idi və Bizans ona kömək göstərməli idi. Ancaq burada Səhil ibn Sumbat var, hansı ki o onun əvvəllər deməli silahdaşı olubdur. Ancaq deməli Babəkin başına 2 milyon dirhəm pul qoyulub. Səhil ibn Sumbat da bunu bilir. Babəkə deyir ki, bəs biz dost olmuşuq, silahdaş olmuşuq, gəl bizim yanımızda qonaqla, sonra gedərsən. Daha sonra Babək bunu qəbul edir. Ancaq Babəki daha sonra o tutur və ərəblərə təhvil verir. Babək isə son dəfə Afşindən xahiş edir ki, Bəzz qalasını görsün, dostları və silahdaşları ilə sağollaşsın
Və hətta Nizami Mülk qeyd eləyir ki, burada 80.000 Xürrəmi vəfat etmişdi. Daha sonra Babəki ərəblər Samira şəhərinə gətirirlər və 838-ci ildə xəlifə Möhtəsimin əmri ilə Babəkin edamı verilir. Bu zaman Babəkin ilk öncə qollarının və ayaqlarının kəsilməyi əmri olunur və Babəkin bir qolu kəsiləndə Babək digərləri ilə qanını götürüb üzünə vurur. Və deyir ki, mən qanım axıb, rəngim saralan zaman düşmənin qorxusundan saraldığımı düşünmələrini istəmirəm. Eyni zamanda biz vurğulaya bilərik ki, Babək siyasi bir xadim olub, dövlət xadimi olub. Cəsarətli sərkərdə olması ilə yanaşı, onun deməli aldığı ağıllı qərarlar, iqtisadi qərarlar onu göstərir ki, Babək həqiqətən siyasi bir xadim olubdur. Daha sonra Xürrəmlər hərəkatı yatırılsa da, Xürrəmlər hərəkatı xilafət üçün böyük bir təhlükə yaratdı. Xilafət parçalanmağa başladı, daha sonra artıq bir daha özünü toparlaya bilmədi və artıq Azərbaycanda feodal dağınıqlılıq dövrü baş verdi. Bəs niyə Babək üsyanı yatırıldı? Çünki artıq Babək yerli feodallar Babəkə xəyanət elədi. Xəlifə artıq Xürrəmlərə daha güclü bir ordu göstərirdi, daha deməli diqqətlə yanaşırdı. Və beləliklə Xürrəmlər hərəkatı yatırılmış olur, ancaq biz deyə bilərik ki, Azərbaycan ərəb xilafətinin ağalığından çıxır və Babəkin ideyası özünü davam etdirir. Yəni əslində